Salam, hər vaxtınız xeyir olsun, əziz müəllimlərimiz, əziz şagirdlərimiz. Bugün mən sizə Namazov 5-ci sinif kitabından səhifə 5-in izahını verməyə çalışacağım. Həm şagirdlərimizə, həm də ibtidai sinif müəllimlərimizə məncə yararlı olacaq, çünki imtihanda 5-ci sinif Namazovdan da düşən suallar olur. Əsasən məncə şagirdlər qulaq asa daha yaxşıdır. Birinci tapşırığa baxırıq, deyir, verilən vurma əməllərinə görə hasilləri artan sırayla düzün və şifrələnmiş sözləri tapın. Yəni belə bir çarx formasında bizə dairə veribdir. İçərisindəki olan ortadakı ədədi kənardakı ədədlərə vuracağam və artan sırayla düzəcəm. Və şifrələnmiş sözü tapacağıq. Biz bilirik ki, artan sırayı tapmaq üçün mən verilmiş ortadakı ədədi baxın, ən kiçindən vurub hesablamalıyam ki, şifrəni tapam. Yəni, burada ən kiçik ədədimiz hansıdır? 12. Yəni, 38-i 12-ə vursam, bunun şifrəsi Q hərfidir. Birinci hərfi Q-dır. Mən birinci hərfi tapacağım. Bu deyir 456. Siz, yəni, şagirdlər alt-alda toplama vurmadan istifadə etsinlər. Mən isə şifayı hesablayacağım ki, vaxtımıza qənaət olmuş olsun. İkinciyə baxıram. 12-dən böyük ədədim 15-dir. O zaman 38-i 15-ə vuraram. Bu deyir 570 və hərfi hansı olacaq? U hərfi. Üçüncü baxırıq. 15-dən böyük ədədim gəlir. Baxaq bir də 20. Aha. 38-də 20-ə vursam, 38-də 76 da 0. 760. Şifrəsi olacaq R hərfi. Dördüncü ədədə baxıram. 38-i vuracam 24-də. 20-dən böyük 24 gəlir. Bu edir 912. Hərfi də B hərfidir. 38-i 25-ə vuracam. Bu 950 edir. Hərfi A hərfidir. Sonuncu ədədimiz də ən böyük ədəd 30-dur. Yəni 38-i 30-a vuracam. Olacaq 1140. Fikir versəniz, bu hərflərdən qurban sözü yarandı. Deməli, birinci bənddəki olan şifrəmiz qurban sözü imiş. Yəni, artan sıra deyirsə, ən kiçiyindən başlayırsınız, böyüyə qədər vurub tapacaqsınız. Və şifrəni də bu qaydan taparsınız. İkinci də izah edəcəm. Vaxtımız çox getməsin. Üçüncünü ev tapışığı olaraq özünüz həll edərsiniz. Yəni, ikinciyə baxaq. Ortadakı ədədimiz 45-dir. Və 45-i eyni ilə birinci bənddəki olan qayda ilə gedəcəyik. Ən kiçik ədəd nəsə hansıdır? Burada 8-dir. Yəni 45-i 8-ə vurarıq. Bu edər 360. Hərfimiz olacaq S hərfi. 45-i vuraram 10-a. Çünki 8-dən sonra 10 gəlir. Olacaq 450. Hərfimiz E hərfidir. Y də deyirik. Sonra 10-dan böyük ədədimiz 12. Bu edəcək 540, hərfimiz V hərfidir. Dördüncü ədədi 12-dən böyük olan ədəd hansıdır? Burada 12-dən böyük 16 gəlir. 16-nın hərfi İ hərfidir. 45-i 16-ya vursam 720 olmuş olacaq. Daha sonra 16-dan sonra 20 gəlir. 900 edər. Hərfimiz N hərfidir. Sonuncu ədədimiz də 45-i 25-ə vuracaq. Bu da edəcək 1125. Demək, sözümüz sevinç sözü olaraq baxın, əmələ gəldi. Üçüncünü özünüz yazarsınız. Vaxtımız getməsin. Ev tapışığı olaraq qeyd edin. Keçək növbəti tapışığımıza. Qoy vaxtımız getməsin. 19-a baxaq. Deyir, verilən çıxma əməllərinə görə. Baxın, burada kvadrat, üç bucaq, ulduz bir dairə figuru verilibdir. Cəmi tapmalısınız. Yəni, hər variantı tapacaq, bu qaydara toplayıb tapmalıyıq cəmi. Birinci misala baxaq. Birinci misala fikir versək. Belə bir ədəd veribdir. Kvadrat. Bu da olsun. Ulduz. Üzərinə gəlibdir. Yəni, üç bucaq var, beş var. Aha, yox, çıxıbdır. Üzü sayın. Çıxma əməlidir. Baxın, nəsədən beş çıxsan, sıfır alınar. Baxın, ulduz 5-dir ki, 5-dən 5 sıfıram 0 alınır. Deməli, ulduzum olacaq 5.
İkinci ədə baxıram. 4-dən neçə çıxsam 6 olacaq. Aha, 4-dən 6 neçə çıxa bilmərəm 6 olsun. Deməli, mən 14-dür bu. 14-dən neçə çıxan da 6 olur. Yəni 14-dən 6 çıxsam tapacağam ki, bu 8-dir. Deməli, 3 bucağım. Bura yox, üzr sayın. 3 bucaq bax budur. Onu belə yazaq da. 3 bucağım olacaq 8. Ulduzum oldu 5. Düzdürmü? Yəni 14-dən 8 çıxıram 6 qalır. Kvadrat görəsən nədir? Fişi verin. Kvadratdan 1 çıxıb 1 qalıb. Aha, deməli 2-dir. Amma 2 də o 2 olması üçün əvvəl bu 2 olmayıb, 13 olub. Niyə? Çünki 1 vahid verir. Baxın, 4-də mən 8 çıxa bilməzdim. 1 onluq götürmüşəm, 14 etmişəm. Bundan götürmüşəm. Və 2 qalıb. Deməli kvadratım əslində neçə imiş? Kvadratım 3 imiş. Buranı tapıram ki, kvadratım 3 imiş. 1 vahid onluğu verib sağdakına, qalıb 2-dən 1 çıxsam 1 qalar. Digərlərdə indi baxın 2-dən isə 0 çıxıb belə 2 qalacaq. Mən dairəm də nəyisə imiş? Dairəm də 2 imiş. Hamını tapdım. Yəni bunları hamı toplamalıyam. Birinci varianta görə. Birinci gəlib kvadrat, yəni 3. Daha sonra gəlib 3 bucaq. Fərqi götürə bunları qarşıdır yazsam da belə qarşı desəm olar. Əsot biz variantlar tapmışıq. Yəni 8 üstdə 5 üstdə 3 üstdə 2. Neçə edəsək? 8 5 18. Deməli, birinci, baxın, birinci tapışıqda cavabım olacaq 18. Bunları biz bir-bir hesablamalıyıq. Yəni, baxın, birinci variantı etdi, 2, 3, 4 də var. Hamını bu qayda ilə həll edərik. Yazaq. İstəyirsiniz, da PDF-in üzərində yazın. Bir də yazmayın, vaxtım getməsin. Yaxınlaşdırıram, baxın. Buradan yazıram ki, tez başa gəlsin. Birdən bir çıxdı, necə olacaq? 0. Deməli, ulduzum necəymiş, bu da qoyuram. Baxın, 0. Diqqətlə, baxın. Biraz da böyüdək. Aha. 5-dən neçə çıxsam 0 qalacaq. 5-dən 5 çıxsam. Demək ki, kvadratım neçə imiş? Kvadratım 5 imiş. Bura qoyuram yerində. Digərinə baxıram. 3-dən 1 çıxıram 2. Yaxşı. Neçədən 4 çıxsam 2 qalacaq. Baxın, 2 ilə 4-ü topluyursunuz. 2 ilə 4, 6. Deməli, dairə 6 imiş. Dairənin üzərində 6 rəqəmini yazıram. 4-dən 3 çıxınıb 1 qalır. Deməli, 3 bucağım da 1-dir. Aha, bunları yerinə qoyub yazacağım. 5, 1, 0, 6. Bunların cəmi neçə edir? 12. Deməli, ikinci variantda cavabı neçə olacaq? 12 olmuş olacaq. Yəni, bunun cavabı olacaq 12. Birincidə 18 idi. Yəqin ki, yazacaq qaldı. İkinci 12-dir. Üçüncü tapışıqa baxıram. 5-dən 2 çıxıb 3 qalacaq. Deməli, dairəm neçədir? Bir də buna görə hesab edəcək deyə. Yəni, dairəm olacaq 3. 4-dən neçə çıxsam 0 qalacaq? 4-dən 4 çıxsam 0 qalacaq. Düzdür mü? 4-dən 4 çıxsam. Deməli, ulduzum neçədir? 4-dür. İndi baxın, 3 bucaqdan 7 çıxıb 5 qalıb. Onda 5-lə 7-ni toplasam taparam da. Yəni, azalan çıxılan fərqdən necə tapırdıq azalanı? Fərqlə azalan çıxılan fərq, üzr istəyirəm. Fərqlə çıxılan toplasam azalanı taparam. Yəni, 7-lə 5 toplasam 12 edir. Demək bu 3 bucaq 2 imiş. 2 yazılır da 12 oldu, olsa da belə. Yəni, bir onluq götürüb deyən 12 olub. Bu 2-dir 3 bucaq. 3 bucağın üzərində 2 yazaram. İndi 8-dən neçə çıxıbsa, aha 3 bucağı bilirəm artıq 2-dir axı. 8-dən 2 çıxaram bu yerinə qoysam. Deməli, kvadratım olacaq 6. Kvadratda yazıram 6. Deməli, bütün şifrələnmiş ədədləri tapdım. İndi mən də bunları, bir də baxım, səhv etmədim. İndi səhv getdim. 8-dən aha, bir dən bura səhv var. 2-ni qoymuşam da. Hə, 1 onluq verir. Baxın, deyirəm, niyə 8-dir? Baxın, müəllimlər. Mən bu 8-dən 2 çıxmayacağım. 7-dən 2 çıxmayacağım. Deməli, kvadratım 5-dir. Bax, siz diqqətli olun. Aha. Nəyə görə? Çünki burada 12-dən 7 çıxıb 5 etmişəm. 8-dən 1 onluq almışam. Baxın, bu 7 qalıb. Aha. 7-dən 2 çıxsam 5. Deməli, kvadratım olur 5. Bu qaydayla 5, 2, 4, 3. Bunu toplasam neçə olacaq? 14. Deməli, buradakı, bunu qoy silim, cəmimiz olacaq 14. Növbətiyə baxaq. Bax, silirəm digərini variantı. 4-cü varianta baxırıq. 6-dan 4 çıxıb 2 düzdür. Baxın, 5-lə 4 toplasam, dairəni taparam 9-dur. Demək, mənim dairəm olacaq, baxın, 9. Yazdım 9. 3 bucağım neçə olacaq? 4-lə 3 toplasam 7. Deməli, 3 bucağım olacaq 7. Üzərində yazıram 7. Digərinə baxıram. 3-dən 2-ni toplasam, kvadratında 5 olacaq. Heç bu rahatdır. Kvadratım olacaq 5. 5-dən mən 3 çıxsam 2-dir. İndi 7-dən neçə çıxsam 1 olacaq. 7-dən 1 çıxsam 6.
Deməli, mənim ulduzum da 6 imiş. Bu da yazıq burada. 7, 6 sonra 1 qalır. Aha, 5, 7, 6, 9. Bunları da toplamalıyıq. Bunları da toplasam, mənə 27 vermiş olacaq. Deməli, buradakı cəm də olacaq 27. Yəqin ki, anlaşıldı. Bu qayda ilə şagirdlərimiz yazsın. Bunları silirəm artıq. Keçək 20-ci tapşırığa. Aha, bu silirəm ki, bunlar görsənsin rahatlıqla. Aha, deməli, əməllər sırası verib çox rahat bir misaldır. Adı toplama, çıxma, vurmadır. Bunu şagirdlər rahatlıqla həll edə bilər. Amma əməllər sırası nəyə fikir verirsiniz? İlk öncə vurma və bölmə hesablanır. Daha sonra üstəgəllə çıxma, yəni fərq etməz, üstəgəl qabaqda olsun, ya çıxma, eləcə də vurmanı bölmədə eyni qayda ilə. Yəni, buradakı, məsələn, mən burada necə hesablayacağım? Birinci 83-78-ə vurmalıyam, toplamalıyam, 1513 ilə. Yəni, 83-78-ə vursam necə olacaq? 6474. Onu da 1513 ilə toplasam, mən şifa edirəm, sözü yazarsınız, olacaq 7987. İkinci varianta baxırsınız. Yəni mən 223.000, baxın 223.819-dan çıxmalıyam. 113.98 hasilini. Anlaşıldımı? Yəni bunu buna vurub birinci ədəddən çıxmalıyam. Yəni əməllər sırayla gedir də belə yazaq da. 223.819-dan çıxmalıyam 113.98-in hasili. 113.98-ə vursam bunu mən tez hesablayım. Yəni kalkulyatorla hesablayıram. Siz də tez başa gəlsin deyə siz adı hesablayarsınız. 11.074 çıxacam. Yəni baxın bunların hasili mənə verir 11.074. Deməli birinci ədəddən çıxıram bunların hasilini. Bu da mənə verəcək 212.745. PDF üzərində yazdım. Rahat suallardır. Bunları şagirdlərimiz özləri də yaza bilərlər. Eyb yox, yazdıq. Üçüncü misal aşağıdan yazıram. Baxın. 8808-i bölərsiniz 24-ə və çıxarsınız 113-ü. Çünki birinci bölmə gəlibdir. Bölmə hesablayıram. Mən 8808-i 24-ə bölsəm, edəcək 367. Bundan da 313 çıxsaq, 113 üzrü sayın. 113 çıxmalıyam. Aha. 113 çıxsam, neçə qalacaq? 254. Deməli, bunun cavabı. Bir dəfə cavabı yazaq da. Bu olacaq 254. Deməli, üçüncünün cavabı olacaq 254. Dördüncüyə baxırıq. Demək, 8347-nin üzərinə gəlibdir. 11200 bölünsün 400-ə. Yəni, bunu bölməliyəm. Sonra toplamalıyam digərlərini. Belə yazaq da. 11200 bölünsün 400-ə. Neçəyədir? Buranı taparam 8347, üzərinə gələrəm 11200-ü 400-ə bölsəm, neçə qalacaq? 28, səhv etmirəmsə, bunlara cəmi mənə verəcək 8375. Deməli, 4-cü cavabı olacaq 8375. Keçək 21-ci misala, şagirdlərimiz özümüz də əslində özləri də yaza bilərlər. Amma yazdım, ola bilər ki, bilməyən şagirdlərimiz də var. Onlar da yararlanarlar inşallah. 21-ə baxaq. 21-də müqayisə veribdir müəllimlər. Vermişəm müəllim sözlərinə, yəni şagirdlərimizə deyək. Baxın, müqayisə zamanı, yəni uzunluq vahidləri var burada fişi veririk. Yəni uzunluq vahidlərini biz əzbər bilməliyik. Santimetrinə milli verirsə, nəyə fişi verirsiniz? 1 santimetrim neçə millidir? Bilməliyəm ki, 1 santimetr 10 millimetrə bərabərdir. Ona əsasən, əgər deyirsə 5-də 2 santimetr və 5 millini müqayisə edin, mən nə edirəm? Mən onun 5-də 2-si, niyə? 1 santimetrim 10-a bərabərdir axı. Ona görə onun 5-də 2 hissəsini tapırsınız. Yəni, onu 5-ə bölərəm, 2-yi 2-yə vursam 4. Bir şey versə 4 milli böyülər, olsa 5 milli böyü olacaq. Yəni, 5-də 2 santimetrim 4 milliyə bərabərdir. Əlbəttə ki, 5 milli bərabər olacaq, böyük olacaq. Ona görə baxın, bu qaydanı yazırsınız. Yəni, öz üçün qırağda hesab edirsiniz və müqayisə işarəsini qoyursunuz. İkinciyə baxırıq. Fikir versəniz, kilometrlə metri müqayisə edibdir. Biz bundan nə bilməliyik? Baxın, burada qayda olaraq yazacağım. Bilməliyik ki, 1 kilometrin 1000 metrə bərabərdir.
düzdür mü? Uzun obaytları bilirik. O zaman eğer deyirsə 25'de 2 kilometr, yəni mən əslində 1000'in 25'de 2'sini tapmalıyam. 1000'i 25'e bölsək, nəsə olacaq? 40 dəfə düşür. 2'ye vursam 80. Fikir versən 80 metr böyük olar, yoxsa 85 böyük olar. Bax, yenə silirəm. Tapdım ki, bu 80'dir. Deməli, əslində bu 25'de 2 kilometrim 80'dir. 80 böyükdür, yoxsa 85 böyükdür. Əlbəttə ki, 85 böyükdür. Yəni, burada da cavab olacaq 85. Üçüncüyə baxırıq. Üçüncüyə fikir versəniz. 4'də 1 metr bərabərdir deyir 25 santimetrə. Artıq metrlə santimetri müqayisə etməliyəm. Baxın, burada aşağı yuxarıda yazıram. Bunu artıq silim, yəqin ki, bildiniz. Üçüncünün yazıram. Fikir verin. Deməli, 1 metrim neçə santimetrdir? 1 metrim bərabərdir 100 santimetrə. O görə neyəcəm mən? 4'də 1 metr deyirsə, mən 100'ün 4'də 1'ini tapmalıyam. 100'ü 4'ə bölsəm, 25 1'ə vursam, yenə 25. Deməli, 25 santimetrlə 25 santimetr müqayisə edirəm. Düzdür mü? Bir-birinə bərabər olacaq. Deməli, bu tapşırığın cavabı nə olacaq? 4'də 1 metrim bərabər olacaq 25 santimetrə. 4'ünü də müqayisə edək. 4'ünü bəndə baxıram. 4'də 7, yox, 40'da 7 metr bərabərdir 120 milli. Aha, onda 1 metrim neçə millidir? 1 metrim 1000 milliyə bərabərdir. Baxın, 1000 milliyə, onda 1000'in 40'da 7'sini tapacağım. 1000'in də 40'da 7'sini neçədir? 1000'i 40'a bölsək, 25, 7'ye vursam neçə olacaq? 175. Deməli, 175 nə? 120'ni müqayisə etməliyim. Əlbəttə ki, 175 böyük olacaq. 120'dən. Yəni bu testin cavabı nə olacaq? 40'da 7 metr böyük olacaq 120 millidən. Məncə anlaşıldı. Keçək növbəti sualımıza. 22-ci sualla davam edək. 22-ci sualda deyir ki, motosikletçi 3 saata 168 kilometr yol getdi. Əgər o sürətini 6 kilometr saat azaldarsa 5 saatı nə qədər yol gedər? Aha, demək biz bilirik ki, motosikletçi 168 kilometri 3 saata gedibdir. Mən 168'i 3'ə bölsəm, yəni verilən yolun uzunluğu zamana bölsəm, sürət tapmış olaram. Deməli, bu motosikletçinin sürəti, için sürəti 56 kilometr saat imiş. Düzdür mü? Əgər isə sürətini 6 km azaltsaq, yəni 56'dan 6 çıxsam, qalacaq 50. 50 ilə deyir ki, 5 saatə nə qədər yol gedər? Həmən 50 km saatda vuracam 5'ə, bu da edəcək 250 km. Yəni cavabım olacaq 250. 23'ə baxaq, 23'də görək nə deyir? 23'də deyir ki, bazada 252 sentiner kartof vardı. Bazaya daha 48 sentiner kartof gətirdilər. Bütün kartofu 6 tərəvəz mağazası arasında bərabər böldülər. Hər mağazaya neçə sentiner kartof düşdü? Fikir verin, ilk olaraq 252 sentiner var idi. Daha sonra da 48 sentiner gəldi. Və cəmi nə qədər oldu? 300 sentiner oldu da. Və bu 300 sentinerdir 6 mağazaya bölürəm. Böləy, 300-ü bölərəm 6-ya. Hər mağazaya nə qədər düşər? 50 sentiner düşmüş olacaq. 24-ə baxırıq. Yəqin ki, anlaşıldı. 24-də deyir ki, aralarındakı məsafə 459 kilometr olan iki şəhərdən eyni zamanda qarşı-qarşıya iki avtobus yola düşdü. 3 saatdan sonra onlar görüşdülər. Onlardan biri saatda 70 km sürətlə gedirdi. İkinci avtomobilin sürətini tapın. Aha, qarşı-qarşıya sürətdir. Yəqin ki, 5-ci sinif şagirdləri keçibdir 100%. Çünki sürət məsələləri onlar keçəcəklər. Qarşı-qarşı dusturumuz var. Dustur yazacağım, daha rahat da taparsınız. Yəni, S bərabərdir. V1 üstə V2 vurulsun. T dusturuna istifadə edirəm. S-imiz var, var. Hansı neçədir? 459. Yəni yolun uzunluğu vardır.
yazaram 459. V1'im var. Çünki V1'im 70'dir. V2'im yoxdur. V2'im X'dir. Bilmirəm deyənə X seçərəm. Zamanım da veribdir. T'im var 3'dür. Aha. Yəni mən gedilən yolun uzunluğu zamana bölsəm bunların sürətləri cəmini taparam. Yəni 459'u 2 öncə bölürəm zamana 3'ə. Bərabərləşdirirəm bunların sürətlərinin cəminə. Yəni 3 saatda 459 gedirsə 1 saatda bunların sürətlərinin cəmini mənə verəcək. Bu da edəcək 153 km. Bərabərdir 70-100 x-a. Birinin sürəti 70-dirsə x tapmaq üçün nə etməliyəm? 153-dən çıxmalıyam 70-i. Yəni digərinin sürətini taparam. Demək ki V2-m 83 km saat imiş. Mənə 83 istəyir. Bugünlük bu qədər müəllimlər, şagirdlərimiz. İnşallah ki videonun faydası dəymiş olacaq. Sağ olun, hər birinizə uğurlar.